Avropa Şurası Parlament Assambleyası Azərbaycanda insan hüquq və azadlıqlarının vəziyyəti, siyasi repressiyalar və təqiblər, o cümlədən ifadə azadlığı, sərbəst toplaşmaq və birləşmək azadlıqlarının kritik durumuna dair iki hesabat üzrə qətnamələri böyük səs üstünlüyü ilə qəbul edib. Sənədlərdə ölkədə Avropa standartlarına uyğun məhkəmə hüquq sisteminin olmadığını, siyasi motivli həbslərin davam etdiyini və Avropa İnsan Hüquqları Məhkəməsinin İlqar Məmmədovla bağlı qərarının icra olunmadığı bildirilir. Jurnalistlər, vətəndaş cəmiyyəti fəalları və siyasi fəalların üzərində təqiblərin olduğu da xüsusi olaraq qeyd olunub.